Sağlam mı şoğlar? Sağlam, necəsiz? Salam aleyküm. Sağlam. Sağlam, sağlam. Salam aleyküm. Salam. Salam aleyküm. Salam, salam. Bax, uşaqlar, bu məktəbi mənim qardaşım hörmətli Şəfqət Miramonoviç Füzuli şəhərinə hədiyyə eləyib. Və xahiş edirəm ki, mənim qardaşımı biz səmiyyətlə salamlayaq. Mən də icazənizlə sizi burada olan müəllimlərimiz, şagirdlərimiz, valideynlərimiz adına siz cənab prezidentlərimizi salamlayırıq və bu möhtəşəm məktəbdə sizləri görməkdən qürur duyuruq. 30 il öncə 26 yaşında çıxan adam mən bu şəhərin sakini kimi və eyni həmin tarixlərdə, elə demək olar ki, bir gün fərqi var. O tarixlərdə də bura qayıtmışıq. Bu anları bizə yaşatdığınıza görə ilk öncə sizə təşəkkür edirik. Qalib ordumuza minnətdarıq. Və bu gözəl məktəbi bizə tikib bəxş etdiyinə görə Özbəkistan Prezidenti Cənab Şavkat Mirzoyevə və onun timsalında Özbəkistan xalqına minnətdarıq. Və sizdən də xahiş edirik ki, bizim Füzuli sakinlərinin bu minnətdarlığını öz xalqınıza, Özbək xalqına çatdırın. Və biz pedagoji kollektivin üzvləri birlikdə sizləri əmin edirik ki, bu məktəbdə təhsil alacaq şagirdlərin gələcəkdə yüksək bilik bacarığa, eyni zamanda milli mənəvi dəyərlərə sahib bir vətəndaş olaraq, gənc olaraq yetişməsində var qüvvəmizlə çalışacaq. Sizə minnətdarıq, çox sağ olun bir daha. Sağ olun, sağ olun. Məktəbin adı Mirzə Ulubəy şərəfinə verilib. Əmir Teymurun nəvəsi. Bəli, Əmir Teymurun nəvəsi Özbək xalqının böyük oğlunun adına verilib. Və bu məktəb Özbək-Azərbaycan dostluğun, qardaşlığının bir mərkəzi olacaq. Təşəkkür edirəm. Təşəkkür Özbəkistan prezidenti, təşəkkür Özbək xalqı.